iskyana çatdıq. Karo maşının qapısını açıb mən yerə tulladı. Sonra da sürüb getdi. Binaya girib pilləkənlə aşağı endim. Növbətçi məni görüb soruşdu. Karo hardadır? Getdi. Sənə laçına vermədi? Yox. Gəl, qardaşının yanına gedək. Yaxşı. Belimi bir tərəf diqqətə verməyə çalışdım. Heç nə olmamış. Heç kim mənə nəsə etməmiş kimi özümü şaxtutub içəri girdim. Elsad məni görüb təlaşlandı. Allah şükür ki gəldin. Karo səni hara aparmışdı? Xan kəndiyə. Niyə? Orda nə var ki? Heç nə. Karo məni laçına verib dəyişdirmək istəyirmiş. Nə laçını? Laçından çıxdı. Bəs bizə ağdama verəcəydilər. Narahat olma. Artıq laçın məsələsi bağlandı. Karo alçaq səni döymək ki? Yox, niyə döysin ki? Vitaliy ona tapşırır axı. Bunlara etibar yoxdur. Görürsən, düşməndilər. Yox, narahat olma, döymədilər. Bəs nəyə gec gəldin? Nə bilim, Karo əvvəlcə bir binaya girib xeyli qaldı. Sonra Vitali gəldi. Onunla xeyli danışdılar. Daha sonra Karo başqa binaya girdi. Orda da ləncidi. Axırda da məni bura gətirib çıxıb getdi. Yalan deyirsən, Dürdənə. Nə olar, düzünü de. Bilirəm, səni döyüb. Bax, boğazın göyərib. Hə, yaxşı. Məni Xocalıya aparıb evimizin qarşısında möhcəm döyüdü. Artıq təzə bilmirəm Elşad. Orda sarşadlı bir erməni az qala məni öldürəcəydi. Onun polis oğlu müharibədə hələ açılıb. O da oğlunun intiqamını almaq üçün məni öldürmək istəyirdi. Karo qoymadı. Evimizin yanıb kül olduğunu bilirsən? Xocalda hər yer xaraba qalıb. Evlərin çoxu dağılıb. Bəziləri hələ də tüstülüyür. Cəmaatın bütün əməyi puç olub. Biz artıq məhf olmuşuq qardaş. Ağlama, bəsdir. Səni burada döyən olmadı ki. Yox. Sən gedəndən bəri səssizcə nigaran oturub qalmışam. Sənin üçün çox narahatdım dürü. Elşad, Karoq çox insassız, zalım adamdır. O bütün Xocalı əhalisinə qarşı böyük kin bəsləyir. Cəmatımızdan intiqam almaq üçün alışıb yanır. Məni evimizə qədər apardı. Orda bilirsən nə qədər erməni var? Az qala məni tikətə keçəcəydilər. -tik İnan, özümçün yox. Sən içimdə rahatladım. Mən elə çıxına versələr, səni öldürərlər deyə qorxdum. Mən onsuz da ölü kimiyəm. Sən də pis günə düşdün. Üstəlik səhhətin də yerində deyil. Mənim üçün özünü fəda etdin. Əlşad başıma gətirilənlərdən xəbərsizdir. Bu gün Karonun məni döydüyünü də boğazındakı sıyrıqları gördüyü üçün deməyə məcbur oldum. Həm əsəblərin təmiz pozulduğuna görə özümü saxlaya bilmədim amma ona bir də nəsə danışmayacam çünki kişidir hər şeyi ürəyinə salar üzümü qardaşma tutdum elşad həm mənə həm sənə əzab verdilər düzdür amma unutma bizmən əlindiyik əsirik elməni dostluğuyuq onlara görə günahımız türk müsəlman olmaqdır həm türkələrə həm də müsəlmanlara nifrət edirlər ruslar da bunların tərəfindədillər Çünki hamısı bizə qarşı səlib yürüşünə çıxıblar. Hamısını bilir, başa düşürəm. Bircə bizi niyə döydüklərini anlaya bilsəydim. Bizdən öc alırlar. Bilirsən, əsrlərin arasındakı hərbi geyimdə olanların hamısını atdılar. İki qardaş vardı. Ataları da yanlarında idi. O qardaşları güllələdirlər. Ataları da ölüm ayağındaydı. Sən olmasaydın, məni də bu gün səhər öldürəcəydilər. İçimizdə xain varmış. Amma kim olduğunu bilmirəm. Nə xaini. Bizi satanlar Türklərlə ailə quran erməni qadınlardı. Yoxsa rabitəçi olduğumu hardan bilirdilər? Mənə rabitəçi deyirlər. Bunu eşidəndə çox təəccübləndim. Onda məni rabitəçi deyə satan bu qadınların əskərlərimizi də ələ verdiklərini anladım. Hər tərəfim ağrıyır Rəşad. Özümü çox pis hiss edirəm. Bir az yatım, olar. Hə, sən yat. Başın da ağrıyır uğur aş başına da vurub hə? Yaxşın. Get yat. Bir az dincəl. Başımı Elşadın çiyinə sökədim. Mənim üçün çox qorxurdu. Elşaddan bir yaş böyük olsam da onu bölgüm hesab edirdim. Bura o qədər qorxunc yerdi ki, hər dəqiqəsi ölüm, əza, üzülm demək idi. Əlbəttə, düşmən bizi göz üstündə saxlayəsi deyildi. Ancaq ruh səkin bizi müayinə edəndə Elşadın kürəyini görüb təəccüblə gəlmişdi. Düşməndə olsa, adama belə zülmə dərtdilərmi? Kişiləri başa düşdük. Onları dəylirlər. Bəs məni niyə ölüncə dəyirdilər? Bu ermənilərdə insaf, ədalət deyilən şey yoxdur. Görəsən bizimkilər də əsir aldıqları erməni qadınlara qarşı belə vəhşilik edirdilər. Artıq dözəcək gücüm qalmamışdı. Hər yerim ağrıyırdı. Gözlərimi yumanda göz qapaqlarım beləsızlıyırdı. Bu həbsxanadan qurtula bilsəydik Ağrılarım az da olsa sakitləşərdi, düşündüm. Bədənimin ağrıları bir yana, qardaşımı, yerlə yeksan edilən evimizi, şəhərimizi fikirləşmək də məni dəl edirdi. Oda qalanmış evlərdən hələ də tüstü qalxırdı. Gözəl yurdumuz xarabiyə dönmüşdü. Müharibədən əvvəl Xocalı təzə tikilirdi. Yenətə ucaldılan 5 və 9 mərtəbəli binalar. Yol kənarında tikintisi davam edən Oxçt idarəsi. Gəncə tikilən xəstəxana, finevləri, tikis, ipək fabrikləri, inşaat yerləri hamısı dağıdılmış. Bir gecədə yüzlərlə insan öldürülmüş. Minlərlə adam düşmən əlinə keçmişdi. Bundan böyük fəlakət ola bilərdi. Qız gəlinlərin əsir düşüb ləkələnməsi namus məsələsidir. Bunlar niyə oldu? Biz azərbaycanlıyıq. Namusuna düşkün türklərik öləcə Azərbaycanla yaraşan şey deyil. Bu gün Xocaldan çıxanda onsuz da pərişan halda idim. Son dəfə dönüb geriyə baxdım. Toyunca tamaşa etmək. Xocalın havasını bəs deyincə udmaq istəyirdim. Ordan heç ayrılmaq fikrində değildim. Yol kənarında yıxılıb qalan cəsədləri görəndə mən də onlardan biri olmaq istədim. Biz çıxdıq. Ancaq əcdadlarımızın, müqəddəslərimizin məzarları ortda qaldı. Bir dəh onlara ziyarət edə bilməyəcək. Hər şey məhv oldu. Bunları düşünməkdən yuxum qaçmışdı. Gözlərimi hər qapıyanda anamı, nənəmi, qardaşlarımı və Xocalıdakı gözəl günlərimizi xatırlayır. O anları yenidən yaşamaq istəyirdim. Bütün şənliklərimiz, bayramlarımız, toy duyunlarımız Xocalı ilə birlikdə məhv oldu. Görəsən o günlər bir də geri gələcək? Əlbəttə yox çünki ermənlərin çox gücləndiklərini və quduz it kimi hər yana hücum etdiklərini görürdüm xocalını geri almaq çətin olacaqdı üstəlik bunlar şişa laçın kəlbəcər ağdam və digər əraziləri də işğal edəcəklərini deyirdilər bütün qaraqab bizimdir azərbaycanın ayrılmaz parçasıdır ancaq bu erməni alçaqlar qaraqab ermənistandır deyib dururdular görünən od idi ki Torpaqlarımızın qiymətini bilib lazımınca qorumamışdıq. Elşad yatdığımız an edirdi. O da yatmamışdı. Bəzən sızlanır, uful deyir. Ana deyib ağ çəkir. Allaha yalvarırdı. Yaxşığı ki o it Karo bu gün Elşadı mənimlə aparmamışdı. Əgər aparsaydı, onu da mənimlə birgə döyəcəydi. Onda qardaşım yəqin ölərdi. Onsuz da bədənində sağlam yer yoxdu. Mənim də vəziyyətim onun qədər pisdir. Ancaq nə edə bilərdik ki? İndilik dözürük. Belimin ağrısından otura bilmirdim. Elşadı çağırdım. Yatmısan? Yox, sən niyə yatırsan? Yatmaq istəyirəm, ancaq ağrıdan gözümə yuxu getmir. Bir tər yatmağa çalış. Ağrıların keçər. Otura bilmirəm, uzanmaq istəyirəm. Yer çox soyuqdur. Uzlansan lap üşuyəcəksən. Qarının yenə ağriyəcək. Amma belə təsə bilmirəm. Uzansam dincələrəm. Belim də bəlkə ağrıyır. Onda paltomu sərim üstündə uzan. Yerdə uzanma, yaşdır. Yox, üşüyərsən. Pencərini valihə vermişəm, əyinin nazikdir. Eybi yox, palton var, heç nə olmaz. Sən otur. Başımı dezinə qoyum. Yaxşı. Necə istəyirsən. Ayaqlarımı yığıb başımı Elsadın dizlərinə qoydum. Qardaşım saçlarımı sıxaldır. Hər yeyim oxşuyurdu. Sanki mən balaca uşaq. O yaşa kişi idi. İnşat hər başıma toxunanda başımdakı ağrıları daha çox hiss edir. Ancaq bunu ona deyə bilmirdim. Bunu rahatlaşmaqım, yatmaqım üçün edirdi. Ancaq ağrıdan yata bilmirdim. Xaraba qalmış Xocalı'nı unuda bilmir. Düşündükcə dəli olurdum. Ordan çıxanda Xocalı ilə vidalaşa bilmədim. Hələlik dedim. Çünki əlveda desəydim Bu oranı bir daha görə bilməyəcəyim anlamına gələrdi. Bu murdarlardan qurtulacağımız ümidi ilə Xocalma görsənədəy dedim. Öz dərdim bir yana. Xocaldan öz balasını tərk edən ana kimi çıxdığıma Allah şahiddir. Caş torpağından bir ovuc götürsəydim. Həyatımızdan bircə daşa da razı idim. Onu ölənə kimi saxlayar, qoxlayardım. Adam vətəninin harasında yaşayarsa yaşasın, doğulduğu yerin evin yerini heç hara verə bilməz hava qaralırdı elsadın başını divara söküb yatdığını gördüm onu tərpətmək istəmirdim qaytmağım onu rahatlatmış ona görə də yuxuya getmişdi qəfil dəhlizdən səslər eşidildi erməncə danışırdılar anlaşılmaz danışıqları eşitməkdən bezmişdim italya bizi azad etsəydi bu zülümdən qurtulardı burda elsadla bir-birimizə təsəlli verirdik Başqa çarayımız yoxdur. Ancaq ümidlə yaşayıb başımıza gələnlərə dözmək lazımdır. Mən onsuzla yatmamışdım. Elşad da bu itlərin səsinə oyandı. Dürü, oyaqsan? Hə, oyandım. Deyəsən sən də biraz yatmışsan. Hə, asacaq. Səsələr gəlir. Deyəsən Vitali də burdadır. Səsindən oxşatdım. Hə, mən də eşitdim. Elşad sakit duraq. Səsimizi eşitməsinlər. Elə bu vaxt qapaq açıldı. Növbətə səsləndi. Ay qız, Vitali səni çağırır. Düzü Vitaliyin adını eşidəndə qorxmadım. Çünki bizi dəyişmək istəyirdi. Vitali çağırır, eləmi? Yaxın dəyişmə məsələsindən xəbər var. Elşad dilləndi. Hə, gedim görüm nə məsələdir. Güclə ayağa qalxaraq otağa getdim. Vitali çay içirdi. Otaqda başqa heç kim yoxdu. İçəri girib ayaq üstə dayandım. Fərqli adamdır. Çox sakit danışırdı. Burda əmrləri də o verirdi. Ondan xəbərsiz heç kim nəsə etmirdi. Buranın komandiri idi. Bütün əskərlərə təlimatları da o verirdi. Heç kimi döymür, amma döydürürdü. Mənə masanın arxasına keç dedi. Nədənsə kətildə oturmağımı istədi. Çox güman bizi azad edəcək, düşündüm. Vitali mənə qəribə şəkildə baxırdı. Nəçin, nə də nifrət vardı baxışlarında. Sadəcə düşməndi gözlərindən isə nə dostluq, nə düşmənlik sezilirdi. Açsan? Yox. Niyə? Nəsə yemirsiz? Yox. Qəsnəyi açdılsan. Bilmirəm. Nə mərd qıssan, vətəninə, torpağına, cəmaətinizə çox sevirsən. Halal olsun. Hətsiz dözümlüsən. Bu qədər əzaba dözüb ölmədin. Bu gün canı it canıdır. Bu gün karo səni Xankəndiyə gətirdi ona səni qardaşının yanına qaytarmasını tapşırdım. Başqa yerə aparıb işgəncə vermədi ki? Yox. Nədən qorxursan? Karo sənə Vitaliyə heç nə demədiyiə hədə gəlib. Amma özü mənə hər şey danışdı. Nə bilim. Qorxma, açıq danış. Dediklərim düzdür? Karo özü danışıb sizə onun sözdə. Afərin. Ağzı pütöv qısın. Qardaşına əziyyət verməyiblər ki? Yox. Sən ağıllı qısan. Sərhəmənə səni hara apardığını, nə ilə döydüyünü, səni necə cəzalandırdığını hamsını danışdı. Sən də qorxudan demirsən. Elədir? Bəli. Azərbaycanlı dostum çoxdur. Onlarla çox yaxındıq. Duz sülək gəsmişik. Ona görə də qadın olaraq tək qaldığın, çox əzab çəkdiyin üçün qardaşını da səninlə birgə azad edirəm. Söz vermişəm artıq. İkincisi də buraxacağam. Sizinkilər sabahə söz veriblər. Bundan sonra hər şey ağdandan aslıdır. Vitali bunları deyib növbətinə çağırdı. Bu qızın qardaşını gətir. Nəzarətçi gedib Ersadı gətirdi. Vitali üzünü ona tutdu. Keçətür bacının yanında. İstəsəniz sobanın yanında da əyləşə bilərsiniz. İkimiz də sobiya yaxın otururduq. Vitali əlindəki qələmi oynadaraq nəsə düşünürdü. Sıçutu yenə opuzdur. Ersad Səndən qabaq bacınla danışdım. Sabaha söz vermişəm. Ağdam istədiklərimizi versə, ikinizin də azad edəcəm. Əgər verməsələr, sabah da burdasınız. Taleyiniz onlardan aslıdır. Bir şey soruşa bilərəm? Hə? Soruş. Bizdən başqa kimisə azad edəcəksiz? Yox, başqa heç kimi. Əskyerana düşən Giv buradan çətin çıxar. Bura çox pis yerdir. Bütün əskər və polislərimiz burada cəmləşib. Xocalda Çəkikdə, Noraqoqda və bəzi kəndlərinizdə kənd əhalisindən yüzlərlə adamı cirov götürüb qadınları, uşaqları bıraxıblar. Qalanların pullarını, qızıllarını alıblar. Hərbi geyimdə olanları ya ordacə gülləliyiblər, ya da əskerana gətiriblər. Burda da az öldürməmişik. Hardasa 10-15 nəfər öldürülüb, güllələnib. Əhsat, əynində əskər geyimi olsaydı, səni də çoxdan öldürmüşdük. Bacın çox igid qızdı. Hər şeyə dözdü. Danışanda da bəli, xeyr, bilmirəm deyirdi. Ona görə də çox işgəncə görüb. Səni ancaq bu qıza görə buraxdıq mı bil. Bu qız değildi, təhqir edildi. Hər cür əziyyətə dözdü. Öldü. Onu dirilib ayağa tutacağını gözləmirdik. Nəhayət azad edilməsinə qərar verdim. Bacım burada məhv olduğunu, yaxınlarının hamısının öldüyünü deyib qardaşının ona bağışlanmasını rica etdi. Mən də düşünüb daşındıqdan sonra səni bu qıza bağışladım. Məni maraqlandırdı Elşad. Sən bacın üçün ölümə gedərdin. Hə. Yalan deyirsən. Qardaşlar bacılarını çox sevmirlər. Ancaq bacılar qardaşlarını çox sevirlər. Bu qız sənin üçün ölümə getdi. Çox dözümlü bacım var. Ona görə Xocalı əhalisinə böyük ehtiram hiss etdim. Ancaq indi biz düşmənlik. Həyat belədir. Müharibələr əvvəldə olur İndi də davamıdır. Çox güman sizi alıb aparacaqlar. Bir şey də deyə bilərəm. Qız, əfərin sənə. Çox ürəkli, cəsursan. Bu vəziyyətdə belə söz demək istəyirsən. Də görüm. Dilən bura musiqiçi Valihə gətirmişdiz. Maraqlıdır. Onu nə vaxt azad edəcəksiz? Atası ilə danışdıq. O nə zaman bizimlə razılaşsa, onda buraxacağıq. Elşad, bu qıza yaxşı bax. Ditərpanın. Gedin hücrənizə. Elşad mənə bağışladığınız üçün çox sağ olun. Bacıqardaş qapıya yönələndə Vital idilləndi. Bu yaxşılığımın qarşılığında əskəranda sizi döyüb işgəncə verdiyimi sətayir. Heç nə deməyəcəyinizə söz verin. Elşad, dodağın meşədə bucur olub. Başa düşdün? Bir-birimizə çox yaxşı anlaşmışdıq. İçəri qaranlıq olsa da, qapıdan işıq sızırdı. Elşad oturdu. Mən də başımı onun dizinə qoyub uzandım. Qardaşım dilləndi. Artıq hər şeyi, bütün olanları, nə qədər zülm çəkdiyini çox yaxşı bilirəm. Bu alçaqlar sənə çox işgəncə veriblər. Vitali qısa danışdı. Bəlkə də yarısının yarısını belə demədi. Ölüb sonra dirildiyini söylədi. Bu necə oldu? Mənə heç nə demirsən. Hə, bura yeri deyil. Ancaq az da olsa danış. Elşad, burdan çıxandan sonra danışaram. İndi heç yaxşı deyil. Vəziyyətim pisləşir. Özümü çox pis hiss edirəm. Hara ağrıyır? Dayan görüm. Alnın çox istidir. Qızdırman var. Ona görə halsızsan. Yat dincəl. Artıq danışmayacağam. Yat bacı, yat. Yaxşı. Yataq qardaş. Bir az mürgülədim. Artıq özümə gəlmişdim. Ancaq ot tutub yanırdım. Gözlərim ağrıyır. Ürəyim sürətlə döyünürdü. Səhəri səbirsizliklə gözləyirdim amma gün doğmaq bilmirdi. Başımı Ershadın dizinə qoyub yatanda yuxuda evimizi görmüşdüm. Evin qabağında bir cavalı ağacımız vardı. Yaydı. Cavalı ağacının üstündə o qədər meyvəsi vardı ki, budaqları yerə dəyirdi. Ağacın bir butağı həyətimizə əyilmişdi. Anam bizə cavalları yığmağı tapşırmışdı. Sonrada keçə bir qabın içinə töküb yuyur, vidoqlarını bizə verir. Yeyin uşaqlar deyir. Toyunca yeməyimiz istəyirdi. Biz dörd uşaq deyə gülə sulu qəvalıları yeyirdik. Anam doyuncə yeməyimizi. Onsuz da ağacın kəsiləcəyini dedi. Bunu eşidəndə hamısı ağlamağa, ağacın kəsilməməsi üçün anamıza yalvarmağa başladık. Yuxunun bu yerində oyandım. Əhsad oturduğu yerdə yuxulmuşdu. Elə bək yatmışdı ki, oyatmağa qıymırdım. Yuxum qaçmışdı. Tərpənmək istəyəndə Əhsad oyandı. Nə olub? Yaxşısan? Niyə yatmırsan? Yuxu gördüm. Öz səssimə oyandım. İndi də yuxum qaçıb. Nə gördün? Mən heç yuxu görmürəm. Yalnız kişilər yuxu görmürlər. Kimi gördün yuxuda? Çox qəribə yuxuydu. Anamla evimizdə idik. Cavalı yeyir deyib gülürdük. Anam cavalları yuyur. Biz də sulu-sulu yeyirdik. Gözəl yuxuydu. Cəss biraz da yatıb yenə görə biləydim. Gördüklərimə yox olmasına kədərləndim. Kəş həqiqət olayıdı. Elşad, mən çox sıxlıram. Səbirli ol, özünü darıxdırma. Az qalıb. Amma haqlısan. Səhər açılmaq bilmir. Gecə çox uzundu, elə deyil? Hə, düzdür. Bizə daha uzun gəlir. Eşidirsən? Dəhlizdə kimsə gəzir. Hə. Soqçumun növbətçisidir. Elşad, burada çox əsab çəkdik. Görəsən bunu daha nə qədər yaşayacağıq? Sabah gedirik. Hara gedəcəyik? Bizi kim qarşılayacaq? Kimləri görəcəyik? Başımıza nələr gələcək? İndi bunları düşünmə. Gedəndə görəcəyik. Bizi qarşılayan olacaq yəqin. Səhər açılsın görək nə olur. Əhşad, sənə bir yuxumu danışım. Necə gözəldi biləsən. O vaxt hələ səni tapmamışdım. Həyətanış Qaranlıq bir yerdə oturduğumuzu gördüm. Hər yer zülmətdi. Anam və biz 4 uşaq. Anamın başına toplaşmışdıq. Bizdən atam əlində şam və kibritlə gəldi. Şamı yandırıb ortaya qoydu. Mən qaranlıqda qalmanıza icazə verəram deyib getdi. Yuxunu buna yazdım. Atam yolumuza işıq tutdu. Və nənəmi, anamı, qardaşlarımı tapacam. Bilirsən Kimisə başına pis şeylər gələndə, atası ya da anası ölübsə, bu hal onlara əyan olur sanki. Bəlkə atamızın ruhu da bizimlədir. Hə. İşıq yaxşı əlamətdir. Gördüyün yuxuların ikisi də xeyirə yazılır. Əlbəttə, atamıza hər şey əyan olub. Ruhu da bizimlədir. Caş adamız sağ olaydı. Onda bunların heç biri başımıza gəlməzdi. Balalarına heç nə olmasın deyə bizi çoxdan xocaldan çıxarardı üstə. Anamızda da nə olduğunu bilmirik. Ölübmü? Qalıb mı? Allah onu qorusun. Əhsat, anamız çox fədakar qadındı. Bütün əzablara, çətinliklərə sinə gərib, bizi atasız böyüdüb. Bugünsə harda, necə olduğundan xəbərsizik. Hamısının da səbəpcarı bu erməni köpəkləridir. Mən sakitləşib anamın çəkdiyi əzabları xatırladım. Çox çalışqan qadındı. Bizi öz halal zəhməti alın təri ilə böyütmüşdü. Xocaldakı könüllü döyüşçülərin yeməyini bişirər, paltarlarını yuyar, onları analıq edərdi. Erməni vəhşiləri bundan xəbər tutsaydılar, bizi saxıb qoymazdılar. Anam 28 nəfərə könüllü qulluq edirdi. Hətta onlardan biri xəstələnəndə evdən qızılca dərmanı, dağ otları götürüb isti çay hazırlamışdı. Könüllülərin rahat evlərini, ata-analarını qoyub bizə köməyə gəldiklərini onlara həm analıq etmək, həm də qulluqlarında durmağın borcumuz olduğunu deyirdi. Paltarlarını yuyub ütüləyərdi. Çox mərhəmətli qadındı. Könüllülərin hamısını öz oğlu hesab edirdi. Əskərlər də ona Nübar ana deyirdilər. Mən iş növbəsində olanda hamısı gəlib evlərinə zəng vururdular. Anam o uşaqlardan pul almamaq mətapşırmışdı. Çünki onlar özlərini odatıp bizi qorumağa gəlmişdilər isə onların ailələri ilə əlaqə saxlamalarına kömək edir. Könüllərdən zəng üçün pul almırdıq. Aqil Quliyev adlı komandirlər vardı. Heç unutmaram. Bir gün zəng etməyə gəlmişdi. Evdə onu gözləyən 3 yaşlı qızı ilə danışanda, "Qorxma qızım. Ata sağ-salamat qayıdacaq. Dua et ki, atam salamat qayıtsın." dedi. Bunu eşidəndə yaman kövrəlmişdim. Aqil Kuliyev Xocalı fəcəsinin baş verdiyi gecə torpaqlarımızı qoruyarkən qəhrəmancasına şəhid oldu. Sadəcə o deyil. 28 əskərin az qalı hamısı. Sonralar cəmi 2-3 döyüşçünün sağ qaldığını öyrəndim. Könüllülərdən birinin adı Hicmət Nəzərlidir. Evin tək uşağı idi. Anası tez-tez bizə zəng edib Xocalıdakı vəziyyəti soruşurdu. Hicmət də vaxtaşırı anasına zəng edir. Onun üçün narahat olmamasını, hər şeyin yaxşı olduğunu, Qarabağı erməni quldurlardan qurtararaq evə qayıdacağını deyirdi. Hicmətin əsir düşdüyünü, ermənlərin Xocalı aeroportunda onun başını kəsdiklərini eşitdim. Bu icid, qəhrəman Azərbaycan övladlarını heç vaxt unutmayacağıq. Unutmağa haqqımız da yoxdur. Çünki onlar bizim üçün Azərbaycan torpaqlarının bütövlüyü uğrunda qəhrəmanlıqla şəhid olublar. Vacib qardaş, səhərin açılmasını səbirsizliklə gözləyirdik. Halbuki bundan əvvəl günün ağarmasını heç istəmirdim. Sabah olmasından çox qorxurdum. Çünki səhər açılan kimi gəlib mənə əziyyət verirdilər. İşqəncə, sülmədirdilər. Ancaq bu dəfə günəşin doğmasını həsrətlə gözləyirdim. Düzü, bizi azad edəcəklərinə hələ də şübhə ilə yanaşırdım. Ancaq sevincdən yata bilmirdim. Çox həyecanlı idim. Nə olacaqsa olsun. İslammışın yağışdan nə qorxusu? Oturduğum yerdən pəncərədən çölə baxdım. Qar, külək olmasa da bəlkə şaхта vardı. Elşad birdən pəncəriyə baxdı. Yatdığını düşünürdü. Yuxu görürdün. Deyəsən biraz yatmışam dedim. Möhkəm yatmışdım. Necə gündür ki, rahat yata bilmirəm. Ona görədir. İki gecə də yuxusuzam. Yanımdasan deyə rahatlaşmışam. Yaxşı, sən yatmadın heç? Yox. Götür-göy edirdim. Anamı ağlımdan çıxara bilmirəm. Nənəm, Elman. Eldən istən ötürə narahatam. Bilirsən, mən çox nigaran adamam. Amma səni görəndən sonra az da olsa ürəyim yerinə gəldi. Onları da görsəydim, dərdim qalmazdı. Ürəyini sıxma, hər şey düzələcək. Yoxuların çin olacaq. Anamız da sağ-salamatdır, yəqin. Gedib hamısını taparıq yene bir yerdə olarıq. Səbrini bas. Allah bizə anamıza qovuşdursun. Bütün bu olanlar mənə yoxu kimi gəlir. Cəsh, hamsi yox olaydı. Amma təəssüf ki, başımıza gələnlərin hamısı həqiqətdir. Hazırda ən əsası bizi bu gün azad edəcəkləridir. Qismət olsa, bu gün həbsxananı çıxıb azadlığımıza qovuşacağıq. Nə bilim, inşallah. Yaşayıb görəcəyik. Yaram necədir? Başqa ağrıyan yerim var. Bədənimin kəyliyi açıldıqca hər yerimsızlayır. Amma əp yoxdur. Bəs sənin yaran necə? Ağrıyır? Mənim yaram ürəyimdədir. Onun da ağrısı heç vaxt azalmayacaq. Ayağım kəyib, kürəyimdə və bilimdə də azacıq ağrı var. Yalan deməyə məcburdum. Halbuki hər yerim bərk ağrıyırdı. Elsə də ağrılarımdan şikayət etsəm kefi pozulacaqdı vaxtı gələndə ağrıdığını deyərəm amma indi ona bu ağrılar yükləmək istəmirdim necə olsa o gün gələndə Elşad niyə belə etdiyimi anlayacaq hava yavaş-yavaş ağarırdı hələlik bayırdan səs gəlmirdi yuxunun ən şirin vaxtı idi çox güman ham yatmışdı bir azdan gələrdilər yəqin vaxt öldürmək üçün danışmağa başladım Elşad sizin hücrənizdə çox adam vardı Hə, təxminən 25 nəfər. Bir gün növbətçi mənə əsirlərə su verməyə apardı. Orda Cəfər müəllimi, Canan dayını, Cəmil dayını, Məhəmməd dayını, Əli dayını. Bir də başqa 4-5 nəfəri gördüm. Canan dayı, Məhəmməd dayı və Cəmil dayının vəziyyətləri yaxşı deyildi. Onları o qədər doymuşdular ki, Canan dayı məni görəndə ağladı. Onları bu halda görmək mənə də çox pis təsir etmişdi. Allah şahiddi ki, ürəyim parçalanırdı. Bilirsən, əsrlərə insana vurulan kimi vurmurdular. Vəhşi kimi döyürdülər, ölüncə. Bilirəm. Bir gün yenə növbəçi məni çağırıb Xankənddən sizinkiləri gətiriblər. "Ged onlara su ver" dedi. Gələnlərin hamısı çox pis vəziyyətdə idilər. Yeriyə bilmirdilər. Gedib fetranı götürdüm. Mən də güclə yeriyirdim. Orda yaşarı, Şahmalı müəllimin oğlunu Yanında balaca oğlu Siracı, bir də Həsən dayının qızları Sənəm, Təzəgil və Xədicəni gördüm. Sənəmin iki qızı da ordaydı. Hamısı pərişan haldadılar. Onlara sı verəndə qorxdum. Üz gözləri şişmişdi. Alqan içində idilər. Amma çox şükür. Ertəsi gün onları azad etdilər. Səni niyə onlarla göndərmədilər? Doğrusu məni heç göndərmək istəmirdilər. Çünki erməni qadın bunlara döyüşçü olduğumu deyib Bunlar da məni Yerivanı aparıb orqanlarımı götürəcəklərini dedilər. Yəni böyrəklərimi, nə bilim, ciyərimi çıxaracaqlarmış. Elə dedilər. Məni çox qorxutdular. Burda o qədər şey eşitdim ki, məni ağdama verəcəklərindən ümidimi üztdüm. Allah hamsının belasını versin. İndi nələr yaşadığını, necə qorxu keçirdiyini bilirəm. Məndən çox şey gizlədirsən Türü. Hər şeyi başa düşürəm. Yox, heç nə gizlətmərim olanlara sənə danışıram. Burdakı islədəcəy nə var ki? deyəsən oylanıblar, səsləri gəlir. Hə, elədir. Bir az yavaş danışaq, eşitməsinlər. Biz qurtulacağıq. Amma burda qalan zavallılar nə edəcəklər? Kişilərə çox üzülmüdür? İşgəncə verirlər. Allah hamsına kömək olsun. Düzdür. Bura əsl cəhənnəmdir. Ağlımıza gəlməyənlər başımıza gəldi. Döyməkdən heç kimdə can qalmıb daxili orqanlarımın nə vəziyyətdə olduğunu bil Allah bilir. İnşallah, burdan çıxaq, səni həkimə aparacam. Rentgenə gedərik. Ciddi müalicə olunarsan, hər şey yaxşı olacaq. Səni də müayinə edərik. Ayağına güllə dəyib. Çox çirkin əməliyyat edəcəklər. Allah qorusun. Ayağın kəsilməsin, gənc qızsın. Şikəs qalmayasan. Görəy bizə nə vaxt azad edirlər. Vitali hər şeyin ağdandan aslı olduğunu dedi. Bunların istədiyini versinlər yetər. Vitaliyin ilana zəhər verən kərtənkələ olduğunu bilirsən. Elə dəyil. Bütün əmrləri bu şərəfsiz Vitali verir. Hamısı bir bezin qranıxdır. İlanın ağına da lənət, qarasına da. Erməni köpekləri dəhşətli dərəcədə qorxunc məxluqlardı. Sakit ol. Gəlib eşidəllər. Sonra burada sağ qalmağımız mümkünçüz olar. Bizi öldürəllər. Yaxşı oldu. Səsləri artır it kimi hürürdülər. Sonra qapı açıldı. Növbətçi idi. Hə, oyaqsınız? Səsiniz gəlirdi, söhbət edirdiz. Qorxmayın, Vitali gəlib sizi gözləyir. Sanki bir anlıq bizi o an azad edəcəklərmiş kimi sevincə ayağa qalxıb özümü elçida tutdum. "Titizol, qalx. Yaxşı, gedək." Qardaşımın əlindən tutub birlikdə otağa getdik. Vitali çay içirdi. Bizi görəndə, "Hə, gəlin oturun." Sizinkiləri gözləyirəm. Bir xəbər çıxsa, sizi aparacam. Onlar bizə Rusiya ilə xəbər verəcəklər. Sabah bizdən soraq gözləyin deyiblər. Çoxcumaq tez olar, gözləyək. Sakitcə oturmuşduq. Vitali ayağıma baxırdı. Ayağımda sarı palçıq vardı. Vitali növbəsini səslədi. Manuel, bizdə bint var? Bint yoxdur, amma sarğa bez var. Ondan biraz kəs qıza ver. Yarasının sarığını dəyişsin, ayağı qoyar. Növbətçi pesi gətirdi. Ay qız, sağ olsun Vitali. Ayağındakı sarığı çıxart bunu sarı. Sarığı dəyişdim. Vitali dilləndi. Çay istəyirsinizsə sizə də verək. Qaynardı için. Canınızı qıstırar. Növbətçi 2 stəkan çay süzdü. Birini Elşadə, digərini mənə verdi. Sanki illərdir çay içmirdim. Mənə elə gövdət verdi ki. Elşad da çaya susuzluqdan yanırmış kimi içdi. Vitali qalxıb dəhlizə çıxdı. Otaqda kimis qaldıq. Dürü, çay içdim, gözümə işıq gəldi. Mənim də. Amma sakitdiyam, danışmıyıx. Ürəyim el titririrdi ki, həycandan boğulurdum. Həm çox darıxırdım, həm də təlaşlı idim. Görəsən niyə bizimkilərdən hələ də səs çıxmırdı? Burda daha artıq dözə bilməyəcəyimizi bilmirlər. Vitali otağa girdi. Gərgin halda gəzinirdi. Bizimkilərdən nə alacaqdısa, bəlli ki, ona görə narahatdı. Otaqda var gəl edirdi. Xeyli gözlədik. Vitali saatı baxıb dedi. Saat 10:00 oldu. Bunlardan hələ bir xəbər çıxmayıb. Sonra da bizi günahlandırırlar. Bax, biz çoxdan hazırıq. Yaxşı ki, Vitali bizi otağa çağırmışdı. Düyəsə əvvəl bu otağa nifrət edirdim. Bura gəlməkdən çox qorxurdum. Burada mənə müxtəlif işgəncələr etmişdilər ancaq bu gün işkəncə və qorxu yoxdur. Bacı-qardaş bir yerdəydik. İstəlik bura isti idi. Vitali oturub danışmağa başladı. Bir daha deyirəm. Sizə yazığım gəlir. İkiniz də yaralısınız. Çox işkəncə görmüsüz. Burda olanlar burda qalsın. Ağdama çatanda döyüldünüzü deməyin. Düşmənlər arasında işkəncə, həqaret hər şey olur. Orda heç nə danışmayın. Bunları sizdən rica etmirəm. Sadəcə deyirəm Allah verdiyə sizə əzab vermədiyimizi. Hər ikinizin güllə yarası aldığınızı demişəm. Ona görə də burdakılar burada qalsın. Elşad. Hə, əlbəttə. Elə bu vaxt Karo içəri girdi. Bizi görüb güldü. Vitali. İndi bu köpekləri geri verirsən? Mən olsam buraxmazdım. Oğlanın başını kəsib itlərə yedirərdim. Qız isə gülləyərdim. Bu köpekləri qırıb köklərini kəsmək lazımdır. Bu qız canavar kimi dözümlüdür özü yetmirmiş kimi qardaşını da xilas elədi. Afərin qız sənə. Bir də Ayşaq, hamınız oğraşsınız. Vitali səni bu qıza görə verir. Mən olsam başınızı qoparardım. Amma təəssüf ki, ağdam sizi istəyir. Vitali dilləndi. Xəbər gəldi Karo. Hə, Rusiya ilə danışdım. 1 saat sonra gəlin dedilər. Bacılarla qadın necə? Onları da gətirdiniz? Demişəm, 1 saatda gətirəllər. Bizdən başqa da gələnlər varmış. İki bacı və bir qadın. Görəsən onlar kimdilər? Harda əli keçiblər? İki bacı bəlkə bizə yaxın yerlərdəndir. Bəs qadın kimdir? Gətirəndə görərik. Daha bir saat gözləmək məcburiyyətində idik. Ürəyim çox sıxılırdı. Amma Elşad kədərlə olmasına rəğmən çox sevinmişdi. Karoda bizə pis-pis baxırdı. Fırsəti olsa bizi ordaca diri-diri yandırardı. Vitali üzünü mənə tutdu. Ay qız, ayağın ağrıyır? Yox, ağrımır. Onda yeriyəndə ağxamağa çalış. Yaxşımı? Oldu. Aşağı. Sən də düz yeməyə çalış. Ağxamağa çalış, danışdıq. Yaxşı karo. Gedib ağdamda boş şeylər danışmayın. Nə desələr çaresiz razılaşırdıq. Başqa nə edə bilərdik ki? Hələ həyatınız onların əllərində idi. Baçı qardaş səbirsizliklə əzab əziyyətdən qurtulmağı gözləyirdik. Burada olduğumuz müddətdə nə qədər zülm çəkmişdik, işgəncə görmüşdük, Allah bilir. Təkçi özümüzü yox. Burdakı bütün Azərbaycanlıları nəzərdə tuturam. Bu çöpəyin Azərbaycanlıların köklərini kəsəcəyik. Qarabağ'a alıb sonra da Baçıya qədər irəlləyəcək. Səsi ürəyimi bıçaq kimi kəsər. Heç ağlımdan çıxmırdı. Uşaqkən babamla Ermənlərin qorxaq o cismillət olduqlarını. Qan görəndə qorxudan titrədiklərini çox eşitmişəm. Xocalı fəciəsi təkçi ermənlərin işi değildi. Başqa ölkələrin köməyi ilə bu qətliamı törətmişdilər. Sonradan rusların 366-cı motor atıcı alayının dəstəyi ilə Xocalı işğal etdiklərini öyrənmişdik. Bu işğal, bu fəciə dəhşətli soyqırımdı. Həm o məşədə qətl edilən əhalini gözlərimlə görmüş o vəhşətə şahid olmuşam. Həm də dostluqda bu azğın düşməllərin müxtəlif işgəncələrinə məruz qalmışdım. 1992-ci ilin fevralında Xocalı faciəsinin yaşandığı o günlərdə həyatımda heç görmədiyim millətlərin nümayəndələrini Xan kəndində görmüşdüm. Fransadan, Türkiyədən, Ermənistandan, Ərəb ölkələrindən gəlmiş muzlu döyüşçüləri görmək məni dəhşətə gətirmişdi. Bu qədər əskər və texnikanın stabilizasiya olunmuş hücumunun qarşısını Xocal əhalisinin ala bilməsi mümkünüzdü. Çünki onlar Ermənlilərin raketləri, Grad və Alazanları, tankları, topları, zirehli avtomobillərinə qarşı sadəcə oft fənqi və polislərdə olan Kalaşnikovlarla vuruşurdular. Faciədən bir neçə gün öncə 1 neçə yüz adamın Xocaldan təxliyə edilməsinə sevinirəm. Əks halda onlar da həlak olacaqdılar. Müharibələrdə şəhid verilməsi, oğul, ər, qardaş və ataların həlak olmasına başa düşmək olur. Ancaq hərp qadın işi deyil. Bizim kimi qadınlar, qız gəlinlər, yaşlı nənələr, körpü uşaqlar düşmələr əlində niyə əsir saxlanılır? Niyə yüzlərlə qız gəlin düşmənə əsir düşərək başlarına mincür müsibət açılır? Ömrümün sonuna qədər bundan sonra pis, yaxşı nə yaşasam da Qocalı faciəsinin yaşatdığı ağrılar sağalmaz dərin yaralar vurub. Düzdür, ayağım sağalacaq. Amma ürəyimdəki yara yox. O 8 günde gəncliyim, sağlamlığım, bütün həyatım məhv oldu. İndi bu köpəklərlə oturub bir saatın bitməsini gözləyirdik. Amma vaxt heçcür keçməyi bilmirdi. Qeyri-müəyyənlik adamı məhv edir. Vitali də tez-tez təs saata baxırdı. Onun da tələsi də bəlli idi. Nəhayət vaxt tamam oldu. Bir əsgər Vitalini çağırdı. Sonra qalxmağımızı istədilər. Ayağımdakı yaranın üstündə sarğıdan başqa heç nə yoxdu. Əynimdə cırıq don. Onun da üstündə alqana, palçıqa bulaşmış ağ palto vardı. Saçım palçıq, qan içində idi. Əhsadın qoluna girib düz yərməyə, ağsağamamağa çalışırdım. Binadan çıxdıq. Əhsad mənə: "Başım hərlənir." Gözlərim qaralır dedi. Mənim də çox güman bayı çıxmağımıza görədi. Bir maşın gəlib dayandı. Vitali sürücünün yanında oturdu. Maşına minəndə içəridəki qadını görüb tanıdım. Sevil idi. O biri iki bacınısa tanımırdım. Bizdən xeyli uzaqda yaşayırmışlar. Onları görəndə təəccübləndim. Çünki heç biri burdakı əsirlərin gülündə değildi. Sevilin üstü başı palçıqlı olsa da qalındı. Ayağında ayaqqabısı Başında yaylığı vardı. Qızların əyinləri isə təmizdir. Palto geyinmişdilər. Saçları daranmışdı. Halımızı görüb çarıxmışdılar. Sevil yavaşca "Harda saxlandığımızı soruşdu. Polis şöbəsində olduğumuzu dedim. Canımcan. Can, bizi evdə saxlıyırdılar. Bacılar mənə ağlamsınaraq baxırdılar. Poçt idarəsində işlədiyimdən məni tanıyırdılar. Böyüyün adı Nəzakət idi. Yavaşca Sevil'dən soruşdu. Sizə də işgəncə veriblər? Yox. Sizi döyürdülər. Həm də necə? Görən kimi başa düşdüm. Sakit dur, sonra danışarıq. Nəhayət nəzarət postuna çatdıq. Həm həyecanlı, həm də sevincliyik. Ağdamın qarağacı qəbirsanlığına çatmamış, Ermənin nəzarət postunu keçdik. 50-60 metr irəlidə bizimkilərin postu vardı. İçim sevinclə dolmuşdu. Həyatımda heç nə üçün bu qədər sevinməmişdim. El şadır rəng açılmışdı. Hamımız həycanlı idiq. Karo ilə Vitali maşını saxlayıb bizimkilərlə danışığa getdilər. Çox səbirsizlənirdik. Azadlığımıza bir çatdım qalmışdı. Allaha şükür ki, nəhayət Ağdama çatmaq üzrə idik. Doğrusu burdan qurtulacağımızı, qardaşımla Ağdama gedəcəyimizi xəyal belə edə bilmirdim. Çünki həmişə məni azad etməyəcəklərini deyirdilər. Şükürsən ayalla ən yaxşısı da sən bilirsən. Demək qismətimdə bu günləri görmək də varmış. Öz özümə danışırdım. İlahi, sənə qurban olum. Anamı bizdən alma. İnşallah anam sağ-salamat bizi qarşılayar. Anacım, balaların çox yaxındadılar. Az qalıb qovuşacağıq deyirdim. Dilimdən bu sözlər tökülür, gözlərimdən yaş axırdı. Gizlicə gözümü sildiyimi görən Elşad dilləndi. Şükür Allah'a. Bax ağlama gəldik az qalıb daha ağlama hə bilirəm sevincimdən ağlayıram anamı nənəmi qardaşlarımı öldürməyiblərsə hamısına görəcəm pəncərədən ətrafa baxırdım italyanın yanında monto və vardan adlı iki döyüşçi vardı monto əsirliyimin ilk günlərində məni məhkəm döymüşdü çox vəhşi qan içəndi maşının qapısını açıp dedi görürsüz bizdə günah yoxdur Sizinkilər istədiklərimizi gətirməyiblər. Sonra da bizi günahlandırıb Erməyllərin düstakları azad etmədiklərini deyirlər. Biz sizi gətirdik. Amma belə olan halda onlara verə bilərik. Əlbəttə yox. İndi sizi geri qaytaracaq. Vitali dedi. Uşaqlar, sizi Hramort kəndinə aparacaqlar. Axşama qədər orada gözləyin. Sizinkilərdən xəbər gələndə yenə bura gətirəcəyik. Bizə bunları açıqlamalarına çox təəccüblənmişdik. Bizə maşından düşürüb başqasına mindirmək istədilər. Amma sonra nə danışdılarsa, eyni maşınla hramorta apardılar. Montaj sürücünün yanında oturmuşdu. Arxa oturacağa 5 nəfər yerləşdirilibdik. Maşın kəndə yol almışdı. Qorxudan bir-birimizə baxırdıq. Elşad pıçıldadım. Elşad, hramort buradır? Hə, bura olmalıdı. Maşın kəndin kələkötür yolları ilə irəliləyirdi. Sakit kənddi. Çox adamın olmadığı görünürdü. Kiçik evlər, köhnə tərzdə dar qapılar buranın çox kəsib kəndə olduğunu düşündürürdü. Maşın kiçik göy qapının önündə dayandı. Manta düşüb evə girdi. Çox keçmədən geri dönüb bizə düşnaçağı türk köpəkləri. Məndən olsa sizi burdaca güllərin qabağına verərdim. Hamnızı öldürmək lazımdır, deyə bağırdı. Bizi təhqir edir, söyürdü. Dədiyi kimi fürsət tapsa hamnızı ortaca gülləyərdi qorxa qorxa maşından düşdük. Birinci Sevil. Sonra bacılar endilər. Biz düşəndə Monta Elşadın yaxasından yapışib dedi: "Sənin başın kəsilməli idi, türk köpəyi. İmkanım olsa, boğazını bu qapının önündəcə üzər. O ölən adamın qanını alardım. Bu qızları da qülləylə dəlik deşiyərdim." Qoğraşın bu bizi burada öldürmək üçün gətirdiyindən şübhələnib çox nigaran qalmışdım. Qorxudan Elşadın da rəngi meyt kimi idi. Hamısı donub qalmış. Onun nə etmək istədiyini anlamağa çalışırdıq. Çox qorxuncdu. Elə bu vaxt qapaq açıldı. 50-55 yaşlarında bir qadın çıxdı. Biz görüb içəri dəvət etdi. Hamısı həyətə girdik. Montu arxada qalıb erməni qadınla danışmağa başladı. Evin böyük eyvanında süfrə açılmışdı. Masıya hər cür yemək, salat, turşu, kompot və araq qoyulmuşdu. Bizi qarşılayan erməni qadın Azərbaycan dilində: "Adım Lusiya-dır." deyəndən sonra yer göstərdi. "Oturun, qorxmayın. Heç kim sizi incitməyəcək. Bu gün sizi qaytaracaqlar. Ağdamdakılar da mənim oğlumu verəcəklər. Oğlum sizinkilərə əsir düşüb, sonra da Ağdam aparılıb. 2 ayda ordadır. Siz gedəcəksiz, o da evimizə qayıdacaq. Qorxmayın, rahat oturun." Qadının bu cümlə münasibəti Montonu əsebləşdirdi. Rusiya Bu türk köpekləri ilə belə yaxşı rəftar eləmə. Əslində hamısını öldürmək lazımdır. Əlif adlı komandirləri var. Əlimə kiçsə qan içəcəm. Bu küçükləri burada öldürməmək üçün özümü güclə saxlayıram. Vitali tapşırma sayəsində çoxdan öldürərdim. Hə, bizdə oğlunun xətri var. Monteqroşun gözlərindən kim və hicə yağardı? Xocalı kişiləri. Eyni zamanda Əlif çox namuslu adamlardı. Heç vaxt erməni qızlarına toxunmazdılar. Əvvəllər bizimkilər həm Ermənistandan gələn, həm də Xancəndiyə inən təyərlərə nəzarət edirdilər. Onun dediyinin əksinə, erməni qızları Azərbaycanlı kişilərdən çox xoşlanırdılar. Hətta bəlkə bu Monto oğraşın atası da Azərbaycanlı idi. Özü bilmirdi. Onun təhriklərinə rəğmən erməni qadın öz sakitliyini qoruyaraq. Su ya da çay istəyəniniz var? Qorxmayın. Nə istəsəz verəcəm. Oğluma da sizinkilər yemək verirlər. Xahiş edirəm, istədiyinizi deyin. Qorxudan başımızı qaldıra bilmirdik. Susuzluqdan yansaq, acından ölsək də nəsə istəyə bilməzdik. Günlər də acclığa, susuzluğa tap gətirmişdik. İndi burda 4-5 saat dözə bilməyəcəyidik. Bax, Erməli də olsa, bu qadın anadır. Oğlunu görsəyən ana. Anamı gözlərim önünə canlandırdım. O da bir erməni balası görsə yedirib çirərdi. Çünki o da öz övladlarının düşmən əlində olduğunu düşünərdi. Hələ anamın sağ olub olmadığını bilmirəm. Ancaq sağdısə, kim bilir? Bizi necə nigaranlıqla gözləyir. Bizim kimi səbri tükənir. Gecənin düşməsini dörd gözlə gözləyirdim. Düstü. Aylar, illər keçməmişdi. Amma əsarətin bir günü mənim üçün bir il kimi idi. Görək bu erməni evində bizə daha nələr göstərir. Bu əsnada Monto tez-tez evə girib çıxırdı. Sonra Lucyana çağıırıb dedi: "Gözünü bunlardan ayırma. Tif köpəkləridir, qaçaqlar. Biz də, də bunlara yemək, su, çay vermə. Əgər oğruş ağdamlar dediklərimizə etsələr, axşam gəlib aparacam. Yox, axşam burada qalasalar, beşini də gülləyəcəm." Bu cür danışıb bizə göz daha verməyə çalışan Monto sözünü deyib getdi. Təxminən yarım saat sakitcə oturub gözlədik. Erməni qadın bu əsnada bağçada 15-18 yaşlı bir gənclə gəzmişirdi. Çox güman kimisə gözləyirdilər. Bir az sonra qapaq açıldı. Həyətə 8-10 erməni əskəri girdi. Bizi görəndə öz aralarında nəsə danışıb gülməyə başladılar. Sonra da süfrə arxısına keçdilər. Hamımız başımızı aşağı salıb yerə baxırdıq. Ponyajabsiz Erməni quldurlarına qarşı böyük bir hiqqət duyurdum. Onlar xocalını yerlə yeksan etmiş. Bir gecədə yüzlərlə adamı qətləyib, minlərlə əsir almış. Günahsız əhaliyə mincər əzab verib, zülm, işgəncə etmişdilər. Onlarla mülki şəxsin başını kəsmiş, göllələmişdilər. İndi də burda xocalının işğalını qeyd edirdilər. Mənim isə xalqım, millətim, xocalarım Bütün Azərbaycan yas içində idi. İnsan bütün bunlara necə dözə bilər axı? Bu sərxoş köpəklər burada yeyib içir, bir-birlərinin şərəfinə qədəh qaldırır, deyib gülürdülər. Ev sahibi Lucia yenə yanımıza gəlib nəsə yeməyimizi istədi. Qorxmayın. İstəyirsinizsə siz də yaxın oturun. Bir kilo toxma yeyin. Sevindirləndi. Xeyr, istəmirik. İştahımız yoxdur. Söhbəti eşidən Erməni əskərlərdən biri Lucieyə bağırdı. Nə danışırsan Lucieya? Nə yemək, nə su? Qoyacından gəbərsinlər. Heç nə vermə. Gözlə. İndi onlara verməyə nəสะ taparıq? Bu necavəbsiz elə bağırara danışırdı ki, az qala gözləri yerindən pıtləyacaqdı. Sonra əskərlərdən biri boş qap dolusu sümüyü qabağımıza tulladı. Acsızsa bunları yiyin. İtdən fərqiniz yoxdur. Bu sümüyələr sizə çoxdur hətta. İt balası Türklər hamı sıqraşdı. Az qalı Türklərin hamısını Qarabağdan çıxaracağıq. Başqa bir əsgər önə çıxıb danışmağa başladı. Burda bu türk itlərinin qarşısında Qarabağın şərəfinə qədəh qaldırıram. Lider ya da komandir olsaydım bu gözəl gündə bu türkləri gülləyərdim. Sizi Qarabağdan qaşıyıb atacağıq. Burda bircə nəfər də türk qalmayacaq. Qarabağ bizimdir. Ermənistan ordusuna, əskərinə əfərin. Nə günlərə qalmışdı. Necə sözlər eşidirdik. Adam bu sözlərə necə təsəyyi idi. Vaxt da keçmək bilmirdi. Sanki zaman qızla bərabər olmuşdu. Hələ gün gün orta yerində idi. Bunlar bir-birlərini tərifleyərək yeyib içir. Biz isə başımıza nə gələcəyini bilmədən ləcaranlıqla gözləyirdik. Əskərlərdən biri "Lisiya xala!" deyə bağırdı. Qadın onlara yaxınlaşdı. Bizə baxıb-baxa erməncə nəsə danışmağa başladılar. Sonra Lisiya Azərbaycança davam etdi. Yox, bu əsirlərə toxuna bilməzsiz. Onlarla işiniz olmasın. O uşağın nə hala saldıqlarını görmürsüz? Dodağı partlayıb, gözü şib. Yanındakı qızın da ayağı yaraldı. Vəziyyəti yaxşı deyil. Lisiya xala, yaxşı. Onda bu gənci niyə qaytarırıq ki? Onu da öldürəyik, bucür getməsin. Bu yaralı qızları da bizə ver. Öldürərik, ya da elə diri-diri yandırarıq. Hamını sərxoxrus. Bəs də susun. Bu gün oğlum gəlir. Onun xətrinə bu əsirlərə toxunulmasına izin vermərəm. Yediniz, içdiniz. İndi çıxın gedin. Növbəniz var. Erməni qadın əskirlərə çox əsəbləşmişdi. Bunları deyəndən sonra döyüşçülər çıxıb getdilər. Ara sakitləşmiş, biz də bir az rahatlaşmışdıq. Rusiya bizə yanaşıb dedi. Oğlumun xətrinə bir loxma yiyin. Bu gün gəlir. Orda da analarını sizi gözləyir. Mən də anayam. Bu müharibədə biz kəndlilərin heç bir günahı yoxdur. Heç oğlumun əsir düşməsini istəyərdinmi? Biz də müharibə istəmirik. Azərbaycanlıların yaxşı millət olduğunu bilirəm. Neçə il əskeranda onlarla birgə işləmişəm. Heç vaxt Türklərdən inciməmişəm. Aranı qarışdıran bizimkilərdir. Bəlkə bizimkiləri də ruslar qızışdırırlar, bilmirəm. Dik keçin süfrə arxasına. Bir tükə yemək yiyin. Qara Qafxaz hadisələrinin sonu olmayacaq. Ora nəsin Nə də bizimdir. Qaraqök ruslarındır. Də keçin yemək yiyin. Sevil də mən də ac olmadığımızı dedik. Lisiya yenə dilləndi. Yeməklərə zəhər qatdığımı düşünürsüz? Əgər elədisə, əvvəlcə hamsından özüm dadım. Sonra siz yeyərsiz. Elşad: "Yox, yemək istəmirik. Bizə su verin." dedi. "Yaxşı, bu dəqiqə." Lisiya gəlib su gətirdi. Toyunca içdik. Qorxu ya da həyecandan Elşadın ciyəri yanırmış. Ərimə qadın hələ də yemək yeməyimizdə israrlı idi. Heç birimizin islahı yoxdu. Həm də bizi bir gecədə bu hala salan ermənlərin çörəyini necə yeyə bilərdik? Su içməyə məcburduq. Adam bu qədər həyəcan, qorxudan sonra istərsə istəməs boğazı quruyur. Qadın üzünü əlşada tutdu. Bunlar qadındılar. Yeməy-yeməsələrdə keçinə bilərlər. Ancaq kişilərin aclığa dözümləri olmur. Gəl otur. Bir loxma ye. Bir qədər araq iç. Gecə şaxda düşəcək. Araq canını qızdırar. İştahım yoxdur. Arağın da dadını bilmirəm, heç içməmişəm. Bu qədər isrardan sonra hələ də etiraz etdiyimizə görə inciyən Lusiya. Bu Türklərə də yaxşılıq yoxdur. Əgər o əsgərlərə mane olmasaydım, sizə işkəncə verəcəydilər, deyə donqulandı. Nəhayət yeməməkdə israrlı olduğumuzu görən qadın başqa heç nə demədi. Axşam düşürdü. Qapaçıldı. Saqqallı bir əsgər içəri girdi. Arxasınca Karo gəlirdi. Onu görəndə özümdən aslı olmadan bədənim əsməyə başladı. Ürəyim elə sürətlə döyünürdü ki, səsini eşidirdim. Karo bizə yanaşıb: "Hə, hazırlaşın. Təxminən 1 saatda çıxacağıq. Sizi öldürməməyimiz üçün 1 saat vaxt istədilər." Gözləyək, görək dəyişdiriləcək adamı gətirəcəklər. Lisiya sözə qarışdı. Karo Bunlar nə qədər israr etsəm də yemək yemədilər. Təkçə su içdilər. Niyə verirsən ki? Bizim çörəyimizi yeməzlər. Türklər donuzətə yediğimiz üçün bizə murdar gözlə ilə baxırlar. Hə. Biz donuzət yeyirik. Türklər yox. Onlara heç nə lazım deyil. Yeməyi də mənə versən yaxşıdır. Oğlunu mən gətirəcəm. Karasufur arxasına keçdi. Lisiya o nəcavətsizə qulluq etmək üçün əl ayağa dişdi. Yeməyin birini gətirib o birinə aparırdı. Qara üzübüzə tərəf oturub yeyirdi. O qədər iyrənc görünürdü ki, adamın ürəyi bulanırdı. Vəhşi kimi yeyir, arağı su kimi içirdi. Çox narahatdım. Ürəyim sıxılırdı. Vaxt sə keçmək bilmirdi. Bumurdar yeməyini bitirib ayağa baxdı. Elşadın qarşısına keçib çənəsindən yapışaraq bağırmağa başladı. Ay Türk balası, bir saatdan sonra canın qurtarır. Ancaq o hücrədə gördüklərini unutma. İki xalq olduğumuzu da qəbul et. Ağdamdakı çaresiz türklərin bizi heç vaxt məğlub edə bilməyəcəklərini deyirsən. Türklərin hamısını Qarabağdan qovmamıza az qalıb. Qarabağ tamamilə bizim olacaq. Sonra mənə yaxınlaşıb yenə qışqırmağa başladı. Ay qız, sən cəhənnəmi gördün. Ölmədin. Dözdün. Afərin. Baxın, indi öz qardaşını da xilas edir. Türk olanda nə olar? Sənə çox hüseyət verdik. Daha sonra üzünü bacılara sevlə tutdu. Cətlilərin əlinə keçdiyinizə görə şanslısınız. Erməni xalqı çox mərhəmətlidir. Bax, görürsən? Bu üç qadına nə əziyyət veriblər, nə döyüb lər. O danışdıqca hirs məni boğurdu. Bu iki daha artıq görməyə, eşitməyə dözmüm qalmamışdı. Vaxt gəlib çatdı. Qarın maşına minməyimizi əmr etdi. Beşimiz də çox narahat, qarandıq. Nihaiyyət kənddən çıxıb Ağdamı üst tutduq. Çox gövrəlmişdim. Müqəddəs torpaqlarımız Əskəran və Xocalı artıq düşmən taptağı altında idi. Bir tərəfdən də bu torpaqlara bir daha ayaq basmaq, digər tərəfdən isə Ağdamad tez çatmaq istəyirdim. Çünki ölüb qalanlarımızı bilmək üçün səbirsizlənirdim. Nihaiyyət nəzarət postuna çatdıq. Qaranlıqdı. Ətraf yaxşı görünmürdü. Bizimkilərlə bu şərəfsizlər danışıq aparırdılar. Ürəyim ağzıma gəlmiş vəziyyətdə Ərşadın əlini elə sıxırdım ki, az qala maşından düşüb ağdam tərəfə qaçacaxdım. İlahi! İnsan nə qədər səbirli ola bilərmiş. Allaha şükür ki, artıq sevdiklərimizə qovuşa biləcəyidik. Elə bir cəhənnəmdən, elə bir əzabdan, elə bir dustaqlıqdan qurtulduq ki, ordan sağ çıxan 100 il yaşayır. Posta bir saatda yaxın gözlədik. Vitali maşının qapısını açıb hazır olmağımızı tapşırdı. Sonra təzədən qapını örtüb getdi. Bizimklərlə danışıqları uzun sürdü. Nəsə problem olduğu açıqdı. Darıxd olmağa başlamışıq. İşin niyə bu qədər uzun sürdüyünü bilmək istəyirdik. Çox cüman, bizimkilər onların istədiyi adama gətirməmişdilər. Az qala çıxıb, "Niyə bizə bu qədər əziyyət verirsiz? Biz də insanıq. Daha dözəcək gücümüz qalmır." də bağracaxdım. Nəhayət vitari gəlib qapınışdı. Di tərpənin qaranlıqdır. Biraz ehtiyatlı olun, yıxılarsınız. Maşından düşdük. Sevincdən ürəyim yerindən çıxacaqmış kimi döyünürdü. Ah ana, gəlirik deyə qışqırmaq istəyirdim. Şükür ki, bu cəhənnəmdən qurtulurduq. İnana bilmirdim. Həm sevincdən ağlayır, həm də kədərdən boğulurdum. Yol çox pis idi çünki erməni daşınaqları yollara qazıb sipər düzəltmişdilər. Sıra ilə irəliləyirdik. Ən qabaqda Sevil, sonra bacılar. Arxada da biz gedirdik. Elə bu vaxt şeytan sifət Karo qabağımızı kəsib Elşada belə dedi. Az qalıb xilas olursuz. Siz Türklərə nə qədər işgəncə versək azdır. Amma Ayşaq, öğləyə qədər bu qızdan buğhayət ol. Səni ölümdən qurtardı. Bu qız olmasaydı Səni bizimkilərdən biri mütləq öldürəcəydi. İndi gedin. Qalmayın. Buralardan çox uzağa gedin. Çünki az qalıb. Ağdamı da alacaq. Gedin ordakıları ermənlilərin Şuşanı, Laçını, Gəlbəcəri, sonra da Ağdamı və digər bütün əraziləri alacağını söyləyin. Deyərfənin sizi gözləyirlər. Rədd olun itbalaları. Bu sözləri bağıraraq deyirdi. Ancaq artıq rahatlamışdım. Qardaşımın qoluna girdim. Birlikdə sərhədi keçdik. Keçərkən bizim tərəfdən bu itlərə siqaret, çörək və çəlləklərlə yanacaq verdiklərini gördüm. Bizimlə dəyişilən heç kimsə görmədim. Bu əsl nəcavəti, tarixi, mirası, insanlığı olmayan erməni istiləri acizliklərini burada da göstərdilər. Bizi yenə yəni əllərindəki əsirləri pul, siqaret, çörək və yanacaq qarşılığında geri verdilər. Qardaşımla bərabər azadlığa qovuşmaqdan çox məmnundum. Bu necabətsizlər başıma nələr gətirdilər? Nə əsablar, nə qorxular yaşatdılar. Dünyadakı hər cür pisliyi, iyrəncliyi o qorxunç həbsxanada gördüm. Amma indi mənim üçün önəmli olan tək şey qardaşımın yanında olması. Sevdiklərimi qovuşacağamdır. Buna görə çox xoşbəxtəm. Evşadın çeyninə sökənmişdim. Çünki ayağım bərk ağrıyırdı. Qara pylda güclə irəliləyirdik. Üstəlik çox həyəcanlı idi. Görəsən bizi kim qarşılayacaqdı? Hara aparacaqdılar? Kim qarşılayırsa qarşılasın, nəhayət bizimkilərin yanlarına gətirdik. Dönüb arxıya baxmaq istədim. Çünki xocalım arxada qalmışdı. Heç kimə nəsə söyləyə bilməzdim. Ancaq ürəyimdə bunu dedim. Biz gedirik, xocalım. Qara baxım. Bizi məcbur etdilər. Bizə də dərgin saldılar. Bizi yurdumuzdan qovdular. Bizi səndən ayırdılar. Qırıb çatdılar. İtkin saldılar. Yandırdılar. Bizi ayırdılar. Amma kəfini pozma. Kədərlənmə xocalım. Biz sənə mütləq qayıdacağıq. Xocalıya əlvidа yox, hələlik görüşənədək deyirdim. Çünki geri dönüb Qarabağ Xocalını omurdar. Şərəfsiz erməni terrorçularının taptağından qurtaracağıq. Buna mən erməni zülmünü əzabını görmüş Xocalı sakini kimi söz verirəm. Nə vaxt olar bilmirəm. Amma erməni daşlaqlarından əvvəlcə Qarabağımın şəhidlərimizin, körpələrimizin, ata-analarımızın, yaşlı nənə-babalarımızın və özümün intiqamını alacağam. Qardaşımın qolundan bək yapışıp yeriyirdim əyilib yerdən bir ovuz torpaq götürdüm. Çünki ürəyimi bu bir ovuz torpaqla da olsa ovutmaq istirdim. Artıq ağdam tərəfə keçmişdik. Hava xeyil qaralmışdı. Qara ağacın məzarlığının yanındakı postu keçdik. O məzarlıqda atam, Əmim, babam uyuyurdular. Qaranlıq da olsa bir anlığa atamın qəbrinə tərəf çevrildim. Ürəyim atamla danışmağa getməyimi, ona ürəyimdəki sirrimi açmağımı təlkin edirdi. On, atamın qəbrinə gedib, onu doyuncuq qucaqlamağı, üzərində ağlamağı çox istirdim. Çünki heç kimə, heç vaxt deyə bilməyəcəyim dərdimi ancaq atamla paylaşa bilərdim. Məni eşidəcəyini, təsəlli verəcəyini bilirdim. Əsirlikdəyikən gördüyüm yuxuda da bizi tək qoyub getməmiş. Bizə işıq vermiş, yolumuzu açmış, azadlığa qovuşacağımızı əvvəlcədən hiss ettirmişdi. Amma təəssüf ki, O keçə atamın məzarına gedib onunla dərtləşə bilmədim. Çünki yoldan kənara çıxsaq, Erməni snayperlərinin bizi vuracaqlarını dedilər. Postu keçəndən sonra əskərlərimiz bizi qarşıladılar. Gözləyənlərdən biri "Şükür Allah'a. Allahverdinin balaları ölümdən qurtuldular." dedi. Bizi hamıdan əvvəl komandir Allahverdi Bağirov qarşıladı. Çaşqınlıq, sevinç, həyəcan, nigaranlıq. Bütün duyğuları eyni anda yaşayırdıq. Bizi qarşılamaqə gələnlərlə salamlaşıb qucaqlaşdıq. Daha sonra sevili o biri iki bacını bir maşına mindirib yola saldılar. Ardınca hərbi geyimli, arıq, uca boy, saqqallı bir adam bizə yanaşdı. Siz Allahverdinin uşaqlarsız eləmi? Qardaşımın balalarsınız. Mən əminisə qətvədiyəm. Çox şükür ki, sizi gətirə bildik. Gəlin gedək. Qardaşlarınız da burdadılar. Ağdamda Öcəy əmimizin olduğunu bilirdim ancaq üzünü görməmişdim. Bu əsnada Allahverdi Bağırov bizə yaxınlaşdı. Sənin adın Elşad, sənininki də Dürdənədir, eləmi? Bəli. Elşad, bacının sənin üçün özünə fəda etdiyini bilirsən? Özünü ölümə ataraq səni o cəhənnəmdən sağ-salamat gətirib. Hə, görürəm. Səni çox döyüblər. Amma bacın sənin üçün ölümü gözə alıb. Dürdənə, qızım, belə cəsur, qəhrəman qız olduğun üçün sənə halal olsun. Ermənilər sənə azad etmək istədiklərini, amma qardaşın olmadan gəlmək istəmədiyini dedilər. Qardaşlarını sizi çöldə göstəyirlər. Geminin maşına. Hakverti əmi həyecanlandı. Hə, bu maşina mənim. Bizə göstərilən maşına tərəf gedəndə kiçik qardaşlarımız bizi görüb üstümüzə qaşdılar. Elman və Eldəniz sağ-salamat. Yaxşı görünürdülər. Qoçaqlaşdıq. Çevrəldiyimdən göz yaşlarımı saxlaya bilmirdim. Qardaşlarımla qucaqlaşarkən Allahverdı Bağırov bizə yaxınlaşıb dedi. Buranın komandiri mənəm. Vitali əsirləri mənimlə dəyişir. Yəni mənim istədiklərimi verir. O nəsə istəyəndə isə filankəsi gətir verim deyirəm. Bir danənin adını verəndə o qızı verə bilmərəm. Həm rabitəçi, həm də döyüşçüdür. Yeravana aparmaq istəyirlər dedi. Ona sənin üçün nə istəsə verəcəyəm dedim. Nəysə. Hamısı arxada qaldı. Ən əhəmiyyətli olan sağ-salamat gəlməyinizdir. Hakverdə ümid dilləndi. Sarı komandir, çox sağ ol. Qardaşım uşaqlarını gətirdiz. Çox əziyyət çəkdiniz. Biz evə gedək. Həsrətlə gözləyirlər. Uşaqları aparım. Sağ olun komandir Bağırov. Çox sağ olun cənab. Bizi maşına mindirdilər. Qardaşımla birgə oturduq. Elvanla Eldəniz o qədər sevincədilər ki, sanki 8 gün yox. 8 ildən bəri görüşməmişdik. Elman sarğılı ayağıma baxıb dedi. Dürü, ayağına güllə dəyib, hə? Həm də şişib. Hə, Güllə yarasıdır. Əhsadın da böyünə dəyib. İndi deyincəy görək anamız, nənəmiz sağdılar? Eldəniz cavab verdi. Anamız hərbi hospitaldadır. Nənələrimiz də evdə. Ailəmizdən heç kim həlak olmayıb. Amma hər gün cənazə gəlir. Ölən çoxdur. Anamıza Güllə dəyib. Bir də ayaqlarını don vurub. Bir məsələ də var ki, nənəmiz bura paltarlarını palçıqla dəymədən gələ bilib. Əhsad soruşdu: Anamızın yarası ağırdı. Ayaqları necədir? Güllə dəyib. Həkimlər çıxardılar. Ancaq ayaqlarının vəziyyəti yaxşı deyil, don vurub. Narahat olma, sağalar. Əsas olan sizsiz. Siz. siz də artıq xilas oldunuz. İndi hamı sizi gözləyir. Mən sözə qarışdım. Postu keçəndən sonra atamın məzarına getmək istəyirdim. Erməni snayperlərinin atəş açacağını deyib icazə vermədilər. Amma artıq ürəyim rahatdır. Anamız sağdı. Nənəmiz də yaxşıdır. Bəs indi bizi hara apararlar? Elvan dilləndi. Jurnalistlər gəliblər. Əvvəlcə onlarla danışmağımızı istəyirlər. Sonra evə gedəcəyik. Ürəyimdəki nigaranlıqdan tam qurtula bilmədiyimdən təkrar soruşdum. Elman, ananın sağ olduğu məsələsində bizi aldatmırsan eləmi? Yalan demirsən ki? Vallah düz deyirəm. Maşına doğru gedəndə bizi kamera ilə çəkirdilər. Mənim ağlımsa atamın məzarında qalmışdı. Əgər gündüz olsaydı, mütləq ziyarət edərdim. Ancaq qaranlıq olduğundan icazə vermədilər. Amma dünyadan vaxtsız keçdi. Günüzü görmədi. Övladlarını istədiyi kimi böyüdüb oxuda bilmədi. Ancaq bu gün atamın sevimli övladı, bacı deyib əzizlədiyi qızı düşmən əsalətindən qurtuldu. Buna görə yaşadıqlarımı, dərdimi, kədərimi Sevincimi gedib atamla bölüşməyə çox istəyirdim. Əhsas kötü pozdu. Elman, bəs nənəm hardadır? Nənələrimizin ikisi də familə xala geldədirlər. Göz yaşlarımı saxlaya bilmir, dayanmadan ağlıyırdım. Axırda Eldəniz dözmədi. Bəs düdürü, ağlama. Hər şey geridə qaldı. Ağlamıraq. Göz yaşlarım öz-özünə axır. Məndən aslı deyil, qardaş. Hər halda sevincdəndir. Eltan, xəbəriniz var? Bilmirsiz, qonşularımızdan ölən varmı? Vəfis Əməoğlu sağ-salamat qayıtdı. Evə gedək, hər şeyi öyrənərsiz. Ayana, nə qədər adam öldü? Kişilərimiz əsir düşdü. Əhalimiz məhf edildi. Elman yenə dilləndi. Bəsdir, də ağlama dərü, az qalıb çatırıq. Ehşad dilləndi. Elman, nənəmin sağ olduğuna inana bilmirəm. Vallah sağdır, evdə sizi gözləyir qardaşlarıma baxıb üçünün də sağ olduğuna görə Allaha şükür etdim. Anam Lələnəmi də görsəm ürəyim tamamilə rahatlaşacaqdı. Nəhayət maşın bir binanın önündə dayandı. Har olduğunu bilmirdim. Bir mərtəbəli yerdi. Ətrafında əskərlər vardı. Təşəkkür edirik komandir. Çox kömək etdiniz. Bizi azad etdirlər. Xankənddə də əsl müharibə gedir. Onların tankı, topu, texnikaları lap çoxdur. Muzlu döyüşçülərin isə sayı Allah bilir. Bizi xilas etdiyiniz üçün çox sağ olun dedim. Komandir Allahverdi Bağırov dilləndi. Biz sadəcə borcumuzu ödədik. Əsir düşməyinizin günahı bizdədi. Əskeranı alıb yolları açmağımız üçün əmr verilmədi. Nə isə, artıq hər şey geridə qalıb. Keçin çəli. Jurnalistlər sizi gözləyirlər. Binaya girdik. İçəri tünlükdü. Çoxlu jurnalist vardı. Əksəri xarici idi. Danışıb ürəyimi boşaltmaq, rahatlaşmaq istəyirdim. Üzümü jurnalistlərə tutub yüksək səslə dedim. Ey insanlar, Azərbaycanlılarımız, biz məhv olduq. Xocalını yandırdılar. Əhalini qətlə yedirdilər. Biz isə əsarətdən yenicə qurtulmuşuq. Düşmən çox güclüdür. Xeyli texnikası, canlı qüvvələri var. Məni Xancəndiyə aparanda gözlərimlə görmüşəm. Şuşa, Laçın, Kəlbəcər, sonra da Ağdamı alacaqlarını deyirlər. Bu vəziyyətə niyə və necə düşmüşük? Mənim günahım nə idi? Rabitəçi olmaq cinayətdir. Türklərin köklərini kəçəcəklərini deyirlər. Onlara görə bizim günahımız türk olmaqımızdır. Günlər də nələrə dözmüşük biləsiz. Hər gün döyülür, təhqir olunurduq. Bizə hər cür əzab, işkəncə verdilər. Bunun nə demək olduğunu anlaya bilirsiz? Bunların hamısını göz yaşları içində danışırdım. Allahverdə Bağırov dilləndi. Düz deyirsən amma indi bir az sakitləşməlisən. Bundan sonra hər şey yaxşı olacaq. Ermənlər kimdir ki, biz məğlub etsinlər? Xocalnı geri alacağıq. Yox, bacarmayacaqsınız. Digər rayonları və Ağdamı da ələ keçirəcəklərini and içiblər. Heç nə edə bilməyəcəksiniz. Yevlaha qədər irəliləyəcəklərini dedilər. Bizi nə qədər döyüb əziyyət veriblər, bilirsiniz? Başımıza gətirilənlər barədə nə isə danışmamağımızı da təbşirdilər. Bir elçida Onun halına baxın. Paltarını çıxarsın, bədənini görün. Kürəyindəki yaralara baxın. Mənim ayağıma baxın. Görün, nə vəziyyətdəyəm. Niyə biz Xocalı qızları düşmənə əsir düşdük? Ermənlər bizi alıb Azərbaycanın namusunu ləkələtdilər. Elşad məni diqqətlə dinləyirdi. Özümə nəzarət itirdiyimi görüb üzünü mənə tutdu. Bəsdir. Daha nə qədər danışacaqsan? Başımıza gələnləri kimsə nə anlaya, nə də tam təsəvvür edə bilər. Biz danışdıqca ham sakitcə qulaq asırdı. Sonra həkim gəldi. Ayağıma baxıb əməliyyat edilməli olduğunu dedi. Daha sonra Elşadı müayinə edib ciddi bir şey olmadığını dilə gətirdi. Sonra jurnalistlər Elşadın danışmasını istədilər. Qadınları danışdırmaqın yaxşı çıxmayacağını dedilər. Qadınların əsirlikdə başlarına gələnlərlə bağlı danışmaları bizim üçün ölümə bərabərdi. Çəkiş keçirdi. Əhsadın kürəyini açıb yaralarını lent aldılar. Necə əsir düşdüyünü, əsirlərə hansı işgəncələrin verildiyini soruşdular. Əhsad danışmağa başladı. Hər gün gəlib bizi döyürdülər. Hərbiçi geyimində olanlara daha çox əziyyət verirdilər. 3-4 nəfər dəyənəyi, şlaq, taxta, zəncirlə əlinə nə kətsə gəlib bizi döyürdü. Saxlandığımız sicrənin döşəməsi tamamilə qanıblaşmışdı. Bizi ölüncə döyür. Bayılancaya qədər əl çəkmirdilər odağımı avtomat qondağı ilə vurub bu hala saldılar. Bədənimə isə taxta dəyinəklərlə vurdular. Bacım olmasaydı, məni azad etməyəcəydilər. Sağ olsun. Mənim üçün özünü odatdı. Ölümü gözəldir. Allah o zindanlarda qalan kişiləri, qadınları, bütün cəmaatımızı kömək etsin. Bizim kimi sevdiklərininə qovuşdursun. Dözməyib danışmaq istədiyimi dedim. Əlavə etdim ki, bunu çəkməyin. Siz bilsəz bəsdir. Gələcəkdə ancaq bir şeyə görə qürur duyacağam. Mənə çox əziyyət verdilər. Amma Xocalının bircə sakinini də düşmənə satmadım. Ölümə hazırdım. Ona görə də heç kəsin sevdiklərimdən, Xocalı əhalisindən kiminsə adını vermədim. Buna görə də həm mənim, həm də qardaşımın başı daim uca olacaq. Nə xalqımızı, nə vətənimizi düşmənə satdıq. Orda bir jurnalist vardı. Danışdıqlarıma dözməyib ağlayırdı. Kirjəri həyəcanlı, kədərli səslə: "Bu qızların intiqamı yerdə qalmamalıdır." dedi. Üzümü ona tutdum. "Nə intiqamı, qardaşlar? Siz nə danışırsınız? Bunlar boş sözlərdir. Onların güc qüvvətlərini, texnikalarını, canlı qüvvələrini görmüşəm. Nə bizim gücümüzə, nə də texnikamıza arxayına. Ortadakılar ayağımdakı yaranı, bədənimdəki işgəncə izlərini gördülər. Amma əsas yara ürəyimdə idi. Heç kim o an nə hiss etdiklərimi anlaya bilməzdi. Bir xeyli söz dedilər. Ancaq o söhbətləri dinləyəcəyəc gücüm qalmamışdı. Hakverdə mə sözə qarışdı. Yaxşı, bu qədər bəsdir. Uşaqlarım yorğun, acs, susuz, yuxusuzdular. Evdə də gözləyənlərimiz var. Bizi maşına apardılar. Çəkilişə aparan adam da ardımızca gəldi. Hakverdəmi dedi. Əhsad, indi gedəy evə. Sabahda sizi Nübarın yanına apararam. Xəstəxana çox uzaqdır, Əmi. Ha, hə, şəhərdən kənardadır. Elə dəsa yaxşı, indi evə gedək. Anamın lap tez görmək istirdim. Əvvəlcə anamı görsəydim, ürəyim sakitləşərdi. Yox qızım, gecdir artıq. Sabah gedərik. Əmi, ürəyim çox narahatdır. Vallah billah, ananın vəziyyəti çox yaxşıdır. Evə gedək. Yorğunsuz yuyunun, yeyin için yatıb dincəlin. Anam yasıq bizi gözləyir. Balalarını görüb özünə gəlsin. Gecənə rahat yatsın. Anadır. Getməsək ağlına min cür şey gələcək, pis olacaq. Bizim maşına mindirib Fəmlə xalaqə gətirdilər. O bizi çöldə qarşıladı. Çox şükür ay bala. Allaha şükür gəldiz. Allah ermənlərə lənət eləsin. Gəlin bala, keçin çəri. Piləkənlərə qalxıb evə girdik. Hər iki nənəmiz qapının ağzında gözləyirdi. Evə girəndə ikisi də birdən Allaha şükür elədi. Sevindiklərindən nə edəcəklərini bilmirdilər. Əlləri ayaqlarına dolaşırdı. Əvvəl hansını qucaqlayacağımı bilmədim. Ata nənəm gələnləri qarşılayırdı. Ev qələbəli idi. Qucaqlaşıb bağlışırdıq. Kameralarsa öz içində idi. O vaxt çəkilişlərin tarixi sənədli qaynaq olduqlarını anlamırdım. Ata nənəmi qucaqlayıb ondan anamı soruşdum. Nənə, digər anam sağdır? Hə, nənə səni yaradana qurban. Biraz sakitləşdirü. Sizi sabah nübarın yanına aparacam. Nənəmin çox kədərli Eyni zamanda xoşbəxt olduğunu görürdüm. Anama bişir şey olsaydı, nənəm bucür davrana bilməzdi. O biri nənəmsə Elşadı qucaqlayıb bağlayırdı. Sanki düşmən əlində illərlə qalmışdıq. Dənələrimizin ikisi də çox ağlayırdı. Xüsusən ana nənəm gözünü Elşaddan ayırmır. Dayanmadan göz yaşı tökürdü. Ata nənəmsə üç gözünü çırmışdı. Çox hökümlü qadındı. Bu arada fəmlə xala gələnlərə çay verdi. Mürəbbə gətirdi. Qonaqlar dağılışandan sonra haqq verdi mə. Sabah sizi ananızın yanına aparacam. İndisə yatın. Gecəniz xeyirə. deyib getdi. Evdəkilər bizi sorğu-suala tutmuşdular. Biz də gördüklərimizi, başımıza gələnləri danışırdıq. Yataqları açan Fəmilə xala söhbəti kəsdil. Tirzanın yatın. Həm yuxus, həm də yorğunsuz. Hələ öz yatağına girdi. Yorğan döşəyim elə rahat, yumşaqdı ki, başımı qoyan kimi yuxuya getdim. Hakverdə əmim səhər tezdən gəlib bizi anamızın yanına apardı. Famili xalanın verdiyi paltarı geyinmişdim. Xəstəxanaya çatdıq. Hakverdə əmim bizi anamızın yatdığı palataya apardı. Anamın qarşısına keçdim. Biz gəldik ana. O mənə baxıb: "Əsirlikdən gəlirsiz? Mənim ürdənəmi, əşdadımı görmədiniz. Onları azad edəcəklərini demişdilər. Ancaq hələ soraq çıxmayıb." dedi. Anamın dediklerini eşidəndə yaş məni boxdu. Bizi ana, biz gəldik. Axşam bizi azad etdilər. Məni eşidən anam hoşunu itirdi. Su, dərman verib özünə gətirdilər. O bizi qucaqlayıb bağlayır. Hansımızı bağrına basacağını bilmirdi. Sevincdən başını itirmişdi. Deməyə söz tapmırdı. Üz bäz yataqda mənimlə əsirlikdə olmuş Nərfanım xala ozanmışdı. O da anama göz aydınlığı verir. Sevincinə ortaq olurdu. Digər xəstələr, həkimlər də gəlib bizimlə salamlaşdılar. Ananı göznaydın dedilər. Nərxanım xala uşaqlarını əlini soruşu bağlayırdı. Elşad ona təskinlik verirdi. Ağlama Nərxanım xala. Sizinkilər də inşallah ən yaxın vaxtda gələrlər. Allahdan ümidini üzmə. Xəstaxana yaralılarla doluydu. Ən azı bu qədər adamın da paçaya göndərildiyi deyilirdi. Palatalarda dəhşətli mənzərə vardı. Hər dəfə təzə gələn olanda içəridəkilər öz qohum əqrabalarını soraqlayırdı. Anam 8 günlük ayrılıqdan sonra bizi tanıya bilmədi. Bəs orada 1 ay qalsaydıq necə olardı görəsən? Ağdamda cəmi 4 gün qala bildik. Şəhərə hər gün alazan qırat raketlər atılır. Hər tərəfdən top səsləri eşidilirdi. Bir gün Hakverdəmədən soruşdum. Azad edildiyimiz gün bizi bir ermənninin evinə apardılar. Orda bir qadın vardı. Oğlunun azıb səhvən ağdama getdiyinə dedi. Ölüsünü ya da dirisini gözləyirdi. Amma bizi dəyişməyə gələndə kimisə qaytardığını görmədim. Yox, sizin qarşılığınızda biz məyit söz vermişdik. Amma olmadı. Onu əlimizdə saxlayırdıq. Onlar üçün vacib çörək, siqaret və benzindi. Cənazəni sizdən 2 gün sonra qaytardıq. Ermənlər acından ölürlər. Quru çörəkləri də yoxdur. Axırlarının çatmasına az qalıb qisasımızı, intiqamımızı alacağıq. Yox həmi. Heç nə edə bilməyəcək. Çünki onların dəstək gücləri böyükdür. Bu sözlərimi eşidən Haqverdə Əməddərin fikrə getdi. Bu arada azad edildiyimiz gün əskərlərimizi görəndə pis olmuşdum. Çünki hamısı saqqallı idi. Saqqal mənə Erməni vəhşitlərini xatırladırdı. Xocalda ikən daşnaqlara saqqallılar deyirdik. Bu qədər ildən sonra belə saqqal görəndə qorxuram. Yenə bir gün hələ ağdamdakən nənəm daraq gətirməmi saçlarımı darayıb hörmək istədiyini dedi gedib gətirdim saçlarımı darayanda kədərlə dedi aydiri səni yaradana qurban olum saçların ağarıb bax sul keçgahının üstündə bir çəngə saçını ağarıb təkəm seyri ağlar da var körpə balam o 8 gündə sən nə qədər qorxu dərt çəkmisən nənə heç kimə demə buna da şükür noluq Nə ki. Nənəm tez-tez məndən söz almaq istəyirdi. Hətta məni həkimə aparıb yoxlatmaq istədi. O gün ağ dam raket atəyinə tutuldu. Biz də Bakıya daşındıq. Ayağım çox ağrıyırdı. Bizi 2 nömrəli tip texnikumun yataqxanasına yerləşdirdilər. Yaram gündən-günü pisləşir, şişir, ağrısı artırdı. Bir gün texnikumun direktoru yanıma gəldi. Ayağımı görəndə bəc qorxu. Tez təcili yardım çağırdı. Əhsadla məni poliklinikaya göndərdi. Həkimlər ayağımı müayinə etdilər, rəngənə saldılar. Ayağımdakı gülləri görüb özümdə qorxdum. Məni mərkəzi xəstəxanaya apardılar. Həkimlər 2 gündük müayinədən sonra əməliyyat edib gülləri çıxarmaq, sonra da ayağımı müalicə etmək qərarı verdilər. Günlər keçdi. Martın 21-də əməliyyatla gülləri götürdülər. Güllə çıxarılmışdı. Amma yeriyə bilmirdim. Çox böyük çətinliklər yaşadım. Başımda şiddətli ağrılar başlamışdı. Böyləklərim də yaxşı değildi. Ayağım isə yerə basa bilmirdim. Ayağıma görə 1 ay xəstəxanada qalası oldum. Daha sonra baş ağrılarımdan dolayı bir müddət xəstəxanada müalicə aldım. Həkimlərin dediyinə görə 8 gün qaldığım soyuq, nəm həbsxana şəraiti orqanizmimə çökdürmüşdü. Müalicə aldığım günlərdə həkimlər mənə böyük diqqətlə yanaşırdı. Düzliklə sağlamlığa qovuşmaq üçün əllərindən gələni edirdilər. Əsir alındığımı bütün həşimlər öyrənmişdilər. Uşaq kimi qulluğumda durur, nazımla oynayırdılar. Nəhayət, 3-4 ay sonra xəstəxanadan çıxdım. Ayağımda hələ də iltihab vardı, qızdırma verirdi. Həkimim ayağımdakı yaraya həbsxanada bizi yoxlamağa gələn rus doktor tərəfindən spirt töküldüyünü bilirdi. Spirt tökülməsəymiş, ayağım mütləq amputasiya edilməliymiş. Çünki yaraya infeksiya düşmüşdü. Spiritin infeksiyanı öldürdüyünü dedilər. Amputasiya ehtimalı məni çox qorxutmuşdu. Onsuz da həbsxanada həyatımı itirmişdim. Heç olmasa ayağımı itirməyim düşünürdüm. Hər gün xəstəxanaya gedib ayağımın sarğısını dəyişdirirdim. Ayağımdakı iltihab 1 il boyunca çəkilmədi. Bir gün həkimim müalicənin başa çatmaqda olduğunu, ayağımın tamamilə yaxşılaşacağını dedi. Çox sevindim. Evrəklər də sevindilər. Amma nenəm narahat idi. Ayağıma baxdıqca kədərlənirdi. Bir gün mənə dedi: "Dürdənə, həkimlər sağolsunlar. Sağalman üçün çox kömək etdilər. Əziyyət çəkdilər. Amma iltihab çəkilmək bilmir. Gəl səni türkəçayrə ilə sağaldım." "Necə? Nə ilə edəcəksən türkəçayrəni, ay nənə? Otlarla, bitkilərlə? Nə ot, nə də bitki. Hər axşam yarana şirin xəmir qoyub sarıyacaqam." Sabah qədər qalacaq. Yaxşı. Gecə gətirərsən sarıyarıq. Bəlkə bu qızdırmadan da canım qurtarar. Oldu. Elə indi gedib hazırlayıb. Sən otur tərpəbmə. Nənəm gedib bir az un, bir az da şəkər tozu gətirdi. Kiçik bir qabda qarışdırıb xəmiri yaramın üstünə qoyandan sonra sarıdı. O gecə ayağımın ağrısı mənə çox zülm elədi. Düz bir ay nənəm hər gecə şinin xəmir yoğurub ayağımı sarırdı. Getdikcə yaram sağalır ayağımı şiatırdı. Nəhayət təbi rəngini alıb sağaldı. O 25 fevral gecəsindən sonra çox çətinliklər gördüm. 8 gün əsarət boyunca ölüb ölüb dirildim. Amma indi ana, nənəm, mən və üç qardaşım bir yerdəyik. Hə, əlbəttə. Qoyub gəldiyimiz evəşiymiz, torpağımız, var dövlətimiz, şəhidlərimiz İndiyə qədər başına gəldiyi bilinməyənlərimiz ömürlük dərdimizdir. Ailəm şəhid verməyib. Ancaq biz iki canlı şəhidik. Düşmənə əsir düşmək ən böyük dərtdir. Elə dərtdir ki, adama heç vaxt sağalmayacaq yara vurur. Kişi nə də olmasa güclüdür, dözümlüdür. Ancaq qadın zərif məxluqdur. Ona görə də düşmənə əsir düşməsi böyük fəlakətdir. Biz Azərbaycanlıyıq. Namus Həssiyət və vicdana çox önəm veririk. Qadının düşmən əlinə düşməsi namus ləkəsidir. Ermənlər bizim qadınların onlarla eləcə də digər xristiyan kişilərlə ailə qurmayacağını. Türc qadınlarının erməni kişilərini murdar hesab etdiklərini yaxşı bilirlər. Ancaq dağlıq Qarabağ müharibəsi bizə hər cür əzabı yaşatdı. Təəssüf ki, ölkəmizin o zamanki idarəçiləri sadəcə öz maraqlarını düşünürdülər. Başları kreslo davasına qarışmışdı. İndi hər şey sona çatıb. Ancaq biz qurban vəziyyətinə düşdük. İktidar qovğusu qurbanı. Əgər 90-cı illərin əvvəlində Heydər Əliyev hakimiyyətdə olsaydı, nə Xocalı faciəsi yaşanacaq, nə də rayonlarımız işğal olunacaqdı. Artıq ermənlər hər keçən gün Dağlıq Qarabağ-a daha çox yiyələnirlər. Son. Bu yazdıklarımın hamısı Həqiqətən nə qədər doğrudur. Nəql edilənlər Ermənlilərin 20 yaşlı qıza etdiyi zülmün hekayəsidir. Burada tam açıq yazmasam da, hər şeyin anlaşıldığını bilirəm. O faciəni xatırlayıb danışdıqca, hər şeyi sanki yenidən yaşayıram. Bəli. Mən bu qorxunc şeylərin hamısında yaşamışam. Vitali, Karo, Monto, Baçılı, fransız, türk, yəni Ermənlər, zəncirlər, Ərəblər, Bəzlərinin dediklərinə görə İranlılar, ruslar, Sumqayıtdan gələn snayperçi qız və neçə-neçə adam tez-tez yadıma düşür. Bu adamları unutsam, onlara olan kinim, nifrətim də ölər. 20 yaşlı gənc, zəyif, çaresiz, köməksiz dürdanəni necə unuda bilərəm? O günlərin dürdanəsini əsla unuda bilmərəm. Bu gün başqa dürdanəyəm. Vətən həsrəti ilə yaşayan Ürəyi ermənlərə qarşı nifrətlə dolu qadınam. Bir qadın olaraq deyil, bir Azərbaycan vətəndaşı, Xocalı sakini. O dəhşəti yaşamış hər qadın kimi torpaqlarımızın müdafiəsinə hazıram. O torpaqların işğaldan qurtulması uğrunda ölümə getməyə hazıram. Çünki Qarabağ torpaqlarında dədəbabalarım yatırlar. Qarabağ uğrunda şəhid olan adamlarımızın, əskərlərimizin, körpələrimizin Qadınlarımızın qanları yerdə qalmamaldı. Ən azından öz intiqamı düşməndən öz əllərimlə almaq istəyirəm. Çünki o 8 günün əzabını indirə çəkirəm. Çünki o vaxt mənə endirilən zərbələr, verilən zərər sağlamlığımı əlimdən alıb. Bəli. Geri boylananda bu günə şükür deyirəm. Orda əsir saxlandığım zamanlarda bu günkü kimi həyat yaşayacağımı ağlıma da gətirə bilməzdim. O zamanlar sadəcə ölümünü gözləyən gəncdim. Gələcəyi deyil, ölümü düşünürdüm. Allah qismətimə hələlik ölüm yazmadığı üçün həyatda qaldım. 20 yaşında ölümlə burun-buruna gəlmiş qız uşağı olaraq əziyyətlərdən sağ qurtuldum. İndi paytaxt Bakının Qozovna qəsəbəsində yaşayıram. Ailəliyəm. Bir qızım var. Həyat yoldaşımın ölkənin ən yaxşı kişisi olduğunu deyə bilərəm. O yaxşıların ən yaxşısıdır. Mənə yaşamaq üçün güc verən odur. O günləri unutdurmaq istəyən qızım da var. O doğulandan sonra həyatımın ən gözəl günlərini yaşamışam. O vaxta qədər heç bu qədər xoşbəxt olmamışdım. Mən də hər gənç qız kimi ata evimdən toy duyunla çıxmaq istərdim. Amma qismət olmadı. O xoşbəxtlik bəxtəmə yazılmayıbmış. Bu gün çəkdiyim bütün əzabların səbəpcəri ermənlərdir. Mənə çox əziyyət verdilər ancaq indi ailəm məni sevən canı dildən ana deyən qızım var mənə ən gözəl duyğuları yaşadır xəstələnəndə xəstəliyimi unudturmağa çalışır qızım mənim bahar çiçəyim göz nurum qolumun qüvvəti döyünən qəlbim ağzımın şirin loxması mənə ana deyə hər səslənişində bütün dərtdərimi unuduram o mənə qara baxın milli qəhrəmanı deyir Bu yazdıklarım Xocalı əhalisindən bir Azərbaycanlı qızın başına gələnlərdir. Bunların hamısını təəssüf ki, yaşamışam. Yazılanlar zərif, yalnız, məsum qızın düşdüyü o qorxunc, dəhşətli mühitdə başına gələn faciənin sadəcə bir qismidir. Xocalı qətliamında o dəhşətli gecədə və sonrakı 8 gün ərzində çəkdiklərimi dilim gəldiyi qədər danışmağa çalışdım. Bunları yazmaqda məqsədimsə, onsuz da tarixə keçən Xocalı qətliamının soyqırım kimi tanınmasına kömək etməkdir. Bu gün müxtəlif ölkələrin parlamentləri Xocalı fəciəsini soyqırım olaraq tanıyıb. Hər il bu günü anmaq üçün tədbirlər təşkil edirlər. Bütün bunları ermənlərin xalqımıza etdikləri zülmü öz gözləri ilə görən, yaşayan insan kimi dünya ictimaiyyəti ilə bölüşmək ehtiyacı hiss etdiyim üçün yazdım. Ermənlərin xalqımıza verdiyi əzabı mən də yaşadım. Ona görə də gördüklərimi, başıma gələnləri qələmə aldım. Ermənin vəhşətini hər kəsin bilməsi üçün yazdım. Bəzi şeyləri açıq yaza bilmədim. Ancaq qısa da olsa baş verənlərlə bağlı məlumat verdim. Xocalı əhalisi çox şey itirdi. Çox şəhid verdi. Bəli. Şəhidlik çox uca mərtəbədir. Vətən uğrunda Millət yolunda şəhadətdən böyük xoşbəxtlik ola bilərmi? Təəssüf ki, şəhidlik zirvəsinə çoxa bilmədim. Kaş mən də həmyərlərim kimi şəhid olaydım. Xocalı bir gecədə 613 şəhid verdi. Mən həmişə kaş 614-cü şəhid mən olaydım deyirəm. Əgər o vaxt şəhid olsaydım, o dünyada rahat yatardım. Allah bütün şəhidlərimizə rəhmət eləsin. O 8 günü ömrümün sonuna qədər bir an belə unuda bilmərəm. Nəticə ki, hər gecə o dəhşətli anları xatırladıqca, hər şey bir daha film şəridi kimi gözlərimizin önündən keçir. O əziyyətləri unutmaq olar mı? Həmişə vətən, torpaq uğrunda vuruşmaq lazım olduğuna inanmışam. O hərbi bədə kişilər, oğullar, ərlər vuruşub şəhid olurlar. Ancaq müharibə qadınlar üçün deyil, kişilər üçündür. Çünki düşmənlə qadınlar yox, kişilər üz-üzə gəlirlər. Qadınları düşmən əlinə keçən ölkə məğlub olur. Bəli. Yenilik müvəqqəti olaraq torpaqlarımızı itirdiq. Torpaqlarımızın 20% hələ də işğal altındadır. Ancaq bu gün Azərbaycan güclüdür. Azərbaycan əsgəri güvənləndir. İnşallah. Dağlıq Qarabağımız, yurdumuz tezliklə işğaldan qurtular. Torpaqlarımızı bütün gücümüzdən istifadə edərək qurtaracağıq. Buna inanırıq. Qarabağımızdır. Xocalsına, Xan kəndinə, Şuşasına, Laçınına, Zəngilanına, Qubadlısına, Füzulisinə, Cəbrayılına, Ağdamına, Xocaəndinə, Ağdərə və Kəlbəcərinə üçrəngli bayrağımızı yenidən asacağıq. Buna inanırıq. Mütləq yurdumuza dönəcəyik. İntiqamımız ən yaxın zamanda alınacaq. Şəhidlərimizin qanı yerdə qalmayacaq.